بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليمًا كثيرًا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، əziz qardaşlarım, həmişə olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Bugün biz sizə İslam dininin nə dərəcədə sülhsevər bir din olmasından danışacağıq. İslamın sülh tərəfdarı olduğunu bilmək üçün bu dini təbliğ etmiş, bəşəriyyətə nümunə olmuş Peyğəmbər sallallahu aleyhi və səlləmi tanımaq kifayətdir. Uca Allah Əl-Ənbiya surəsinin 107-ci ayəsində buyurur: وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Səni aləmlərə ancaq rəhmət olaraq göndərdik. Hədislərin birində Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir: Mən rəhmət peyğəmbəriyəm. Bu ayə və hədisdən aydın başa düşülür ki, Peyğəmbər sallallahu aleyhi və səlləm insanların hamısını, müsəlmanına və qeyri-müsəlmanına, ərəbinə və əcəminə mərhəmət göstərmək üçün göndərilmişdir. Üstəlik, Peyğəmbər sallallahu aleyhi və səlləm müsəlmanlara yer üzündə olanların hamısını rəhm etməyi buyurub, demişdir: Ər-rahimuna yərhəmuhumur rəhman. İrhamu men fil ard, yərhamukum men fis sema. Rəhm edənlərə mərhəmətli Allah rəhm edər. Yerdəkilərə rəhm edin ki, göydəki Allah sizə rəhm etsin. İndi gəlin Peyğəmbər sallallahu aleyhi və səlləmin bəşəriyyətə olan mərhəmətinə dair misallar çəkək. Rivayət edilir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm bu ayəni oxudu: İn tu'azzibhum fe innahum ibaduk ve in taghfir lahum fe innaka antel azizul hakim. Əgər onlara əzab versən, sözsüz ki onlar sənin qullarındır. Əgər onları bağışlasan, şübhəsiz ki sən qüdrətlisən, müdriksən. Ayəni oxuduqdan sonra Peyğəmbər sallallahu aleyhi və səlləm əllərini göyə qaldırıb: Allahım, ümmətim, ümmətim dedi və ağlamağa başladı. Onda Allah Əzizə və Cəllə buyurdu: Ey Cəbrail, Muhammədin yanına get və soruş, sənə ağladan nədir? Cəbrail aleyhissalam onun yanına gəlib ağlamağının səbəbini soruşdu. Peyğəmbər sallallahu aleyhi və səlləm Cəbrailə ümmətinin halına acıdığını xəbər verdi. Cəbrail aleyhissalam Rəbbinin huzuruna qayıdıb Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyini Allaha ərz etdi. Onda Allah Əzzə və Cəllə buyurdu: Ey Cəbrail, Muhammədə de ki, biz səni ümmətin xüsusunda mütləq razı salacaq və səni kədərləndirməyəcəyik. Bu razılıq necə olacaq? Qardaşlar, bilirsinizmi? Qiyamət günü Peyğəmbər sallallahu aleyhi və səlləm Rəbbinin qarşısında səcdə edəcək və həmin vaxt ona belə buyurulacaq: Ey Muhammed, başını qaldır, istə, sənə istədiyin veriləcək. Şəfaətçilik dilə, şəfaətçiliyin qəbul ediləcək. Onda Peyğəmbər sallallahu aleyhi və səlləm başını qaldırıb deyəcək: Ey Rəbbim, ümmətim, ümmətim. Nəhayət bu ümmətin fərdləri
Cəhənnəmin üstünə salınmış körpüdən keçərkən Peyğəmbər sallallahu əleyhi və səlləm körpünün başında durub deyəcək: Ey Rəbbim, xilas et, xilas et. Beləliklə, Peyğəmbər sallallahu əleyhi və səlləm bir çox günahkarları cəhənnəm odundan xilas edəcək. Qardaşlar, bir düşünün, bu dərəcədə ümmətin dərdini çəkən və onların halını acıyan ikinci bir adam varmı? Heç valideyn öz övladına bu qədər qayğı göstərmir. Odur ki, uca Allah buyurur: Ələqəd cəəkum rəsulun min ənfusikum, əzizun aleyhi mə anittum, harisun aleykum bil müminin raufur rahim. Sizə özünüzdən elə bir peyğəmbər gəldi ki, sizin əziyyətə düşməyiniz ona ağır gəlir. O sizə qarşı qayğıkeş, möminlərə şəfqətli, rəhimlidir. Həmçinin hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: Mənimlə ümmətimin məsəli od qaladıqdan sonra pərvanələri həmin oddan uzaqlaşdıran kişinin məsəlinə bənziyir. Mən sizin qurşağınızdan tutub kənara çəkirəm. Siz isə özünüzü oda atırsınız. Rasulullah sallallahu əleyhi və səlləmin möminlərə olan mərhəməti bax belədir, qardaşlarım.